Salam dəyərli izləyicilər, bugünkü videomuz mövzu izahı olacaq, mexaniki iş güc. Mövzu ilə bağlı suallarınız olarsa və ya video ilə bağlı fikirləriniz olarsa, R bölməsində qeyd eləməyi unutmayın. Mexaniki iş. Mexaniki iş cismin halının dəyişməsini xarakterizə edən kəmiyyətdir. Sabit qüvvənin gördüyü mexaniki iş, qüvvənin modulu F, yer dəyişmənin modulu S və bu vektorlar arasındakı bucağın kosinusu hasilinə bərabərdir. Yəni A bərabərdir Fs kosinus alfa. İş skalyar kəmiyyətdir. İşin BS-də vahidi bir joldur. Hərəkət istiqamətində yönələn 1 newton qüvvənin 1 metr yolda gördüyü iş 1 jolla bərabərdir. Deməli, bir jol bərabərdir newton vur metr. Yəni, F-in əvəzinə, yəni F qüvvədir, vahidi newtondur. S, yer dəyişmə, vahidi metrdir. Newton da açıqsını yazsaz, kilogram vur metr böl saniyə kvadratı. Onu da metrə vurduqda nə alınar? Kilogram metrin kvadratı bölünsün saniyənin kvadratı. Deməli, əvəzləyici qüvvənin təsir istiqamətindən yəni, bucağın qiymətindən asılı olaraq iş müsbət ola bilər, mənfi ola bilər və sıfır ola bilər. Hansı qüvvənin gördüyü iş müsbətdir, hansı qüvvənin gördüyü iş mənfidir, hansı qüvvənin gördüyü iş sıfırdır, onlarla indi tanış olacaq. Deməli, A bərabərdir Fs kosinus alfadır. Fs kosinus alfa. Deməli, alfa iti bucaq olarsa, iti bucaq, onda iş müsbət olar. Alfa düz bucaq olarsa, düz bucaq, yəni 90 dərəcə olarsa, iş 0 olar. Alfa kör bucaq olarsa və açıq bucaq olarsa, kör bucaq, onda iş mənfi olar. Baxaq, verilən şəklə. Deməli, görürük ki, burada sürət sol tərəfə yönəlir. Sürətlə eyni istiqamətdə olan, yəni təsir edən qüvvə bir qüvvəsidir. Sürətlə iki bucaq əmələ gətirən qüvvə isə F2 qüvvəsidir. Deməli, 1 və 2 qüvvələrinin gördüyü iş necə olacaq? Müsbət. Hansı qüvvənin gördüyü iş sıfır olurdu? Hərəkətə perpendikulyar olan. Yəni, sürət sol tərəfədir. 3 qüvvəsi aşağıdır. Yəni, sürətə perpendikulyardır. Deməli, görülən iş sıfır olacaq. Burada uyğun gəlir üçüncü qüvvə. Hansı qüvvə hərəkətlə açıq bucaq və ya kör bucaq əmələ gətirirsə, onun gördüyü iş mənfi olacaq. Deməli, hərəkətin əksinə olan 4-dür. Hərəkətlə kör bucaq əmələ gətirən qüvvə isə 5 qüvvəsidir. Deməli, 4 və 5 qüvvələrinin gördüyü iş mənfi olur. Məsələn, cismi maya müstəvi üzrə aşağı sürüşdürərkən ağırlıq qüvvəsi müsbət iş görür, yuxarı hərəkət etdirərkən mənfi iş görür. Üfüqi müstəvidə hərəkət etdirdikdə isə ağırlıq qüvvəsinin gördüyü iş sıfır olur. Həmçinin reaksiya qüvvəsinin gördüyü iş, çevrə üzrə bərabər sürətli hərəkətdə mərkəzə qaçma qüvvəsinin gördüyü iş də sıfıra bərabər olur. Burada diqqət hissəsində göstərdi ki, cismi mayıl müstəvi üzərində yuxarı qaldıranda ağırlıq qüvvəsinin gördüyü iş mənfidir. Ağırlıq qüvvəsi yerə doğru yönəlir, F ağırlıq. Cismi yuxarı hərəkət etdirdikdə, deməli, sürətlə ağırlıq qüvvəsi arasındakı bucaq kör bucaqdır. Ona görə iş mənfi olur. Cism mayıl müstəvi üzrə aşağı doğru sürüşdükdə, ağırlıq qüvvəsi ilə onun hərəkət istiqaməti, yəni cismin hərəkət istiqaməti arasındakı bu alfa bucağı iti bucaq olduğuna görə görülən iş müsbət olur. Üfüqi müstəvidə cismin hərəkəti zamanı ağırlıq qüvvəsi hərəkətə, yəni sürətə perpendikulyar olduğuna görə onun gördüyü iş sıfıra bərabər olur. Bundan əlavə dedik ki, hansı qüvvələrin gördüyü iş sıfır olur, onu da göstərəcəm. Bunlara əlavə olaraq nə göstərə bilərik? İşi mənfi olan hal üçün. Cismi görəcəyik, sonra izah edəcəm ağırlıq qüvvəsinin təsiratını hərəkətdə.
Cismi şaquli yuxarı atanda da ağırlıq qüvvəsi hərəkətin əksinədir. Deməli burada bucaq neçə dərəcədir? 180 dərəcə. Deməli görülən iş mənfi olacaq. Ağırlıq qüvvəsinin gördüyü iş mənfidir. Cisim şaquli aşağı atıldıqda və ya sərbəst düşdükdə deməli ağırlıq qüvvəsi hərəkət istiqamətində olduğuna görə onun gördüyü iş necə olacaq? Müsbət olar. Sonra reaksiya qüvvəsinin gördüyü iş dedik ki, həmişə sıfır olur. Məsələn, burada göstərə bilərik yuxarıdakı şəkildə. Reaksiya qüvvəsi səthə perpendikulyardır. Gördüyü iş sıfırdır. Mayın müstəvi üzərində də reaksiya qüvvəsi səthə perpendikulyar olduğuna görə cismin aşağı və ya yuxarı hərəkət etməsindən asılı olmayaraq o hərəkətə perpendikulyar olduğundan yenə də gördüyü iş sıfıra bərabər olar. Sonra çevrə özlə bərabər sürətli hərəkətdə də deməli qüvvə sürətə perpendikulyar olduğundan onun gördüyü iş nəyə bərabər olar? Sıfıra bərabər olar. Buna əlavə olaraq deyə bilərik ki, hər hansı bir süni peyk deyək ki, və ya ay yerin ətrafında dairəvi orbit üzrə hərəkət eləyir. Bu zaman ağırlıq qüvvəsinin gördüyü iş də sıfıra bərabər olur. Davam edək. Xüsusi hallar. Qüvvə ilə yer dəyişmə eyni istiqamətdə olduqda, yəni alfa 0 olduqda, kosinus 0 1-ə bərabərdir. Onda A bərabərdir. F vurulsun, S alınar. Qüvvə hərəkətin əksinə olduqda, yəni alfa 180 dərəcə olduqda, kosinus 180 mənfi 1-ə bərabər olduğuna görə, A bərabərdir, Fs kosinus alfa düsturunda kosinus alfanın əvəzini mənfi 1 qoyuruq və nəticədə alınır A bərabərdir, mənfi F vurulsun S. Məsələn, burada göstərə bilər ki, cismə dartı qüvvəsi təsir eləyir üfüqi istiqamətdə. Deməli, və hərəkətin əksinə sürtünmə qüvvəsi təsir eləyir. Təbii ki, ağırlıq və reaksiya qüvvəsi də təsir edir. Sadəcə biz üfüqi istiqamətdə təsir edən qüvvələri göstərdik. Buradan görürük ki, dartı qüvvəsi hərəkət istiqamətindədir. Gördüyü iş müsbət olacaq. Sürtünmə qüvvəsi isə hərəkətin, yəni sürətin əksinə yönəlib. Deməli, gördüyü iş mənfi olur. Qüvvə ilə yer dəyişmə perpendikulyar olduqda, bilirsiniz ki, alfa 90-dır, kosinus 90 da nəyə bərabərdir? Sıfırdır. Deməli, burada ağırlıq qüvvəsi iş görmür. Həmçinin reaksiya qüvvəsi də iş görmür. Əvəzləyici qüvvənin sabit qiymətində işin gedilən yoldan asılı qrafiki koordinat başlanğıcından keçən düz xəttdir. Deməli, nə dedik burada? Əvəzləyici qüvvənin sabit qiymətində, deməli, A bərabərdir, F əvəzləyici vur S-dir. Əvəzləyici sabitdirsə, A S-dən necə asılı olar? Təbii ki, düz asılı olar. Həmçinin, gedilən yolun sabit qiymətində işin əvəzləyici qüvvənin modulundan asılı qrafiki koordinat başlanğıcından keçən düz xəttdir. Yəni, A bərabərdir, F əvəzləyici vur S-dir. S sabit olduğundan A F-dən, F əvəzləyicidən düz asılı olur. Cismə təsir edən qüvvənin qüvvə istiqamətində gedilən yoldan asılı qrafikində qrafikin altında qalan ştrixlənmiş sahə gedilən yola, daha doğrusu əvəzləyici qüvvənin gördüyü işə bərabərdir. Baxılan birinci şəkildə qrafikin S ilə əmələ gətirdiyi fiqur düzbucaqlı olduğuna görə, deməli onun da qiyməti düzbucaqlının sahə düsturuna əsasən tapılır. Məsələn, burada deyək ki, qüvvə olsun 6 Newton, yer dəyişmə olsun 3 metr. Bizdən 3 metr yolda sabit əvəzləyici qüvvənin gördüyü tapılması soruşulsa, onda nə edərik? 6 vurulsun 3 bərabərdir 18 joul. Növbəti yan tərəfdəki qrafikə baxsaq görürük ki, burada qüvvə sabit deyil, qüvvə artır.
Və həmin qrafikin S-lə əmələ gətirdiyi figur düzbucaqlı üçbucaqdır. Düzbucaqlı üçbucağın sahəsini də katetlərin hasilini bölünsün iki şəklində yaza bilərik və ya tərəflərin hasilinin yarısına bərabərdir. Eyni qüvvələri də burada götürsək, 6 deyək ki, 3 metr yol getdikdə, 3 metr yolun sonunda qüvvənin qiyməti 6-dırsa, onda buradan nə yaza bilərik? 6 vur 3 bölünsün 2. Bunlara xüsusilə diqqət etmək lazımdır, dəyərli şagirdlər. Çünki bizim öyrəşdiyimiz standart düsturlar A bərabərdir Fs. Amma həmişə A bərabər Fs ilə siz işi tapa bilməzsiniz. Ona görə F-in S-dən, F-in X-dən asılı qrafiki verilibsə, figurun sahəsi bizə həmin yolda görülən işi verər. Kinetik enerji haqqında teorem. Cismə təsir edən əvəzləyici qüvvənin gördüyü iş kinetik enerjinin dəyişməsinə bərabərdir və bu ifadə kinetik enerji haqqında teorem adlanır. Bayaq gördük ki, yuxarıda əvəzləyici qüvvə hərəkət istiqamətindədirsə, görülən iş A bərabər Fs düsturuna tapılır. F-in əvəzinə MA yazarıq. S-in əvəzinə isə V2 kvadrat çıxılsın, V1 kvadrat bölünsün, 2A yazarıq. Buradan tərcihləri ixtisar edəsək, yerdə nə qalar? MV2 kvadrat çıxılsın, MV1 kvadrat böl 2. Bu fərqi ayrı-ayrı kəsirlərin fərqi şəklində yazsaq, MV2 kvadrat böl 2 çıxılsın, MV1 kvadrat bölünsün 2. MV kvadratı böl 2 kinetik enerji olduğundan yazıla bilərik burada YK2 çıxılsın, YK1. Bu da bərabərdir delta YK-ya. Bu teorem istənilən təbiətli qüvvələr üçün qravitasiya, elastiklik, sürtünmə qüvvəsi üçün də doğrudur. Əvəzləyici qüvvənin gördüyü iş müsbətdirsə, yəni iş müsbətdirsə, deməli kinetik enerji artar. Mənfidirsə, azalar. Görülən iş sıfırdırsa, kinetik enerji dəyişməz. Onu nəyə əsasən müəyyən edirik? A bərabərdir. Y kinetik 2 çıxılsın, Y kinetik 1 düsturuna əsasən. Bilir ki, qüvvən gördüyü iş müsbətdirsə, bu fərq müsbətdir. Deməli, YK2, YK1-dən böyük olacaq. Deməli, kinetik enerji artır, impuls artır, sürət artır. Əgər bu fərq mənfidirsə, iş mənfidirsə, kinetik enerji azalır, impuls azalır, sürət azalır. Əgər bu fərq sıfırdırsa, o deməkdir ki, kinetik enerji dəyişmir, dəyişməsi sıfıra bərabərdir. Əvəzləyici qüvvənin işinin zaman asılı qrafiklərinə baxaq. Əgər cisim bərabər yeyinləşən hərəkət edirsə, onda S T-dən kvadratik asılı olduğu kimi, A da T-dən kvadratik asılı olar. Bərabər yavaşlayan hərəkətdə isə S-in T-dən asılı qrafiklərə şəkildə gördüyü kimidir. Deməli, A da T-dən eyni şəkildə asılı olar. Əgər əvəzləyici qüvvə sıfırdırsa, A bərabərdir. F əvəzləyici vur S. Əvəzləyici qüvvə sıfırdırsa, yəni cisim sürətli bərabər sürətli hərəkət edirsə, onda nə olacaq? A sıfıra bərabər olar. Deməli, baxaq ağırlıq qüvvəsinin gördüyü işin necə tapılmasına və ya hansı düsturlarla tapa bilərik. Ağırlıq qüvvəsinin işi əks işarə ilə potensial enerjinin dəyişməsinə bərabərdir. Bu, potensial enerji haqqında teorem adlanır. Baxaq, deyək ki, cisim müəyyən H1 hündürlüyündən aşağı atılır və ya aşağı doğru hərəkət etdirilir bir nöqtəsindən iki nöqtəsinə. Yəni, yerdən H2 hündürlüyünə gətirilir. Buradan görürük ki, F ağırlıqla yer dəyişmə eyni istiqamətdədir. Deməli, görülən iş necə olacaq burada? Müsbət. Ağırlıq qüvvəsinin əvəzinə yazarıq MJ. S-in əvəzinə H1 çıx H2 yazarıq. Nəticədə MJ-ni mötəzənin içərisinə vursaq, MJ H1 çıxılsın, MJ H2 alınır.
Keçən dərslərimizdən də bilirik ki, MJH potensial enerjiyə bərabərdir. Onda YP1 çıxılsın, YP2 şəklində yaza bilərik. Deyərsiniz ki, bəs müəllim, cismi şaqülü yuxarı atdıqda və ya yuxarı hərəkət etdirdikdə necə olacaq? Buradan da görürsünüz ki, ağırlıq qüvvəsi yer dəyişmənin əksinə yönəlib. Deməli, burada görülən iş mənfi olacaq. Onda mənfi MJ vur S yazırıq da. Elə deyil mi? S-in əvvəzində isə burada artıq H2 çıx, H1 yazırıq. Yenə də eyni ifadələri almış olarıq. Yenə təkrar edirəm. Ağırlıq qüvvəsinin gördüyü iş əks işarə ilə potensial enerjinin dəyişməsinə bərabərdir. Ağırlıq qüvvəsinin gördüyü iş, buna diqqət eləyək. Ağırlıq qüvvəsinin gördüyü iş cismin başlanğıc və son hündürlükləri fərqindən asılı olub, hərəkət trayektoriyasının formasından asılı deyil. Məsələn, ola bilər yer səthində olan bir cismi müxtəlif trayektoriyalarla H hündürlüyünə qaldıra bilərik. Buradan da əvvəlcə cismin yerdə olduğuna görə yer səthinə nəzərən hündürlüyü 0 isək, H2 də elə H-a bərabər olacaq. Bu zaman cisimlər yuxarı qaldırıldığına görə ağırlıq qüvvələrin gördüyü iş mənfi olacaq. Amma bu qüvvə, bu trayektoriyalar üzrə görülən işlər bir-birinə modulca bərabər olacaq. Çünki hamısı eyni qədər yer dəyişib. Sadəcə getdikləri yollar fərqlidir. Biz nə dedik? Ağırlıq qüvvəsinin gördüyü iş trayektoriyanın formasından asılı deyil. Başlanğıc və son hündürlükləri fərqindən asılıdır. Cisim aşağı doğru hərəkət edirsə, yəni bu hissəyə baxaq, cisim aşağı doğru hərəkət edirsə, 1-2 hissəsində, deməli burada qüvvə ilə yer dəyişmə eyni olduğuna görə görülən iş müsbətdir. İş müsbətdirsə, demişdik ki, potensial enerji azalır. Çünki A bərabərdir, mənfi delta Y potensialdır. Potensial enerji dəyişməsi mənfidirsə, mənfinin də qarşısında mənfi olduğuna görə iş müsbət olur. Bax, burada qeyd eləməyə çalışmışıq. Deməli, 1-2 hissəsində iş müsbətdir. Ağırlıq qüvvəsinin gördüyü iş potensial enerji azalır. Üfüqi istiqamətdə hərəkət edəndə ağırlıq qüvvəsi həmişə yerə doğru yönəlir axı. Deməli, burada ağırlıq qüvvəsi yer dəyişməyə perpendikulyar olduğuna görə görülən iş sıfırdır. Potensial enerji isə sabit qalır. Deməli, 3-4 hissəsində yer dəyişmə gördüyünüz kimi yuxarı yönəlib, ağırlıq qüvvəsi yenə həmişə olduğu kimi yerə doğru yönəlir, yəni burada yer dəyişmənin əksinədir. Qüvvə yer dəyişmənin əksinədirsə, görülən iş mənfidir, potensial enerjisi isə artır. Buna diqqət edək. Qapalı trayektoriya üzrə hərəkətdə ağırlıq qüvvəsinin işi sıfıra bərabərdir. Deyərsiniz ki, burada müəllim, niyə ağırlıq qüvvəsinin gördüyü iş sıfır oldu? Dəyərli şagirdlər, cismin başlanğıc və son vəziyyətinə baxın. Əgər cismin başlanğıc və son vəziyyəti eyni səviyyədədirsə, deməli, burada MJH1 çıx, MJH2 düsturuna əsasən, H1, H2-yə bərabərdir, fərq sıfır olacaq. Yəni, bu qapalı trayektoriyada dedik ki, ağırlıq qüvvələrinin gördüyü iş, daha doğrusu ağırlıq qüvvəsinin gördüyü iş nəyə bərabərdir? Sıfıra bərabərdir. Çünki başlanğıc və son hündürlükləri eynidir. Elastiklik qüvvəsinin işi. Elastiklik qüvvəsinin işi əks işarə ilə potensial enerjinin dəyişməsinə bərabərdir. Və ağırlıq qüvvəsinin işi kimi burada da yayın başlanğıc və son koordinatlarından, yəni x1 və x2-dən asılıdır. Yenə ağırlıq qüvvəsində olduğu kimi qapalı trayektoriya üzrə hərəkətdə elastiklik qüvvəsinin işi sıfıra bərabərdir. Deyək ki, deformasiya olunmamış yayı əvvəlcə 1 cm uzadırıq, sonra onu əvvəlki vəziyyətinə gətiririk. Başlanğıc və son vəziyyətləri eynidirsə, bu zaman görülən iş sıfıra bərabər olar. Potensial enerji haqqında teorema əsasən, A bərabərdir mənfi delta Y potensial, onun da əvvəzində YP1 çıxılsın, YP2 yaza bilərik. Uyğun olaraq potensial enerjinin başlanğıc və son qiymətlərinin fərqinə əsasən elastiklik qüvvəsinin gördüyü işi hesablaya bilərik. Gəldik sürtünmə qüvvəsinin gördüyü işə.
Hərəkətdə olan cismə sürtünmə qüvvəsi təsir etdikdə onun tam mexaniki enerjisi azalır. Sürtünmə qüvvəsi həmişə cismin yerdəyişməsinin əksinə olduğuna görə, baxın, cisim deyək ki, sağ tərəfə gedirsə, sürtünmə qüvvəsi necə yönəlir? Sol tərəfə. Sürtünmə qüvvəsi həmişə hərəkətin əksinə yönəldiyinə görə onun işi mənfidir. Cisim qapalı trayektor boyunca hərəkət etdikdə sürtünmə qüvvəsinin gördüyü iş sıfırdan fərqlidir. Biz yuxarıda nə demişdik? Ağırlıq qüvvəsi, elastiklik qüvvəsinin qapalı trayektorda gördüyü iş sıfır idi. Sürtünmə qüvvəsinin isə qapalı trayektorda gördüyü iş sıfırdan fərqlidir, yəni sıfır deyil. Qapalı trayektoriyada gördüyü işi sıfır olan qüvvələrə konservativ qüvvələr deyilir. Məsələn, ağırlıq qüvvəsi, elastiklik qüvvəsi, kulon qüvvəsi konservativ qüvvələrdir. Dəyərli şagirdlər, baxın, sırf bu hissəni görürsünüz. Keçən il, yəni 2022-ci ildə, 2022-ci ilin qəbulu deyək də, düzdür, hələ 2022-ci ildə, amma keçənki qəbul edirik də buna. Bax, bu sual düşmüşdür, hansı ki bizim qayda kitabımızda bunu göstərmişik. Yəni, orada soruşuruz ki, hansı qüvvələr konservativ qüvvələrdir. Deməli, bir də yekunlaşdırsaq, konservativ qüvvələr elə qüvvələrdir ki, onların gördüyü iş əks işarə ilə potensial enerjinin dəyişməsinə bərabərdir. Həmçinin qapalı trayektoriyada gördükləri iş sıfıra bərabər olan qüvvələrdir. Sürtünmə qüvvəsi isə konservativ deyil. Onun gördüyü iş həmişə mənfidir, sıfırdan fərqlidir yəni. Sürtünmə qüvvəsinin gördüyü işi iki düsturla hesablaya bilərsiniz. Y tam 2 çıxılsın, Y tam 1. Məsələn, cisim üfüqi müstəvi üzrə hərəkət edir. Onun əvvəlki sürəti V1-dir deyək, sonrakı sürəti isə V2-dir. Sürtünmə qüvvəsi hərəkətin əksinədir. Deməli, bunun gördüyü işi tapmaq üçün edirik. Tam enerjilərin fərqini əsasən hesablaya bilərik. Yəni, burada da Y tam 2-nin əvəzində nə yaza bilərəm? MV2 kvadratı bölünsün 2 çıxılsın. MV1 kvadrat bölünsün 2 ifadələrindən istifadə edə bilərik. Sürtünmə qüvvəsi hərəkətin əksinə olduğundan, deməli, onun gördüyü iş nəyə bərabər demişdik? Yəni, işarəcə mənfi olur. Deməli, qüvvələri təsvir etsək MJ, reaksiya qüvvəsi N. Deməli, nə yaza bilərik? Mənfi F sürtünmə vur S. Sürtünmənin əvəzinə də MJ ifadəsini qoymaqla onun gördüyü işi hesablaya bilərik. Nəhayət gəldik güc adlanan bir hissəyə. Görülən işin yeyinliyi güc adlanan kəmiyyətlə xarakterizə olunur. Məsələn, fəhlə və traktor eyni işi müxtəlif vaxtlarda görür. Təbii ki, burada hansı daha eyni işi daha tez görər? Təbii ki, traktor. Deməli, traktorla fəhlənin gücləri fərqlidir. Çünki eyni işi fərqli müddətdə görürlər. Deməli, vahid zamanda 1 saniyədə görülən işə bərabər olan kəmiyyətə güc deyilir. Və ya görülən işin, bu işin görülməsinə sərf olunan zamana nisbətinə güc deyilir, dəyərli şagirdlər. Deməli, güc N bərabər A bölü T ifadəsi ilə hesablanır. Güc skalyar fiziki kəmiyyətdir, B-si də onun vahidi 1 wattdır. 1 watt. Deməli, wattın açılışı necə olacaq? A bölü T olduğundan jol bölünsün saniyə. İşin vahidi joldur, zamanın vahidi saniyədir. Deməli, gücün vahidi necə olar? Joule bölünsün saniyə. O da 1 wattdır. BC-də əsas vahidlərlə ifadəsi kilogram metrin kvadratı bölünsün saniyənin kubudur. Bəzən texnikada at qüvvəsi olaraq at qüvvəsi adlanan vahiddən istifadə olunur. Bir at qüvvəsi 736 watta bərabərdir. Həmçinin wattın tərtiblərindən də istifadə olunur. Mikrovatt 10 üstü mənfi 6 wattdır. Milliwatt 10 üstü mənfi 3 wattdır. Kilowatt, kilo 1000 deməkdir, yəni 10 üstü 3 watt. Megawatt 10 üstü 6 watta bərabərdir. Gücün sabit qiymətində görülən işin
Zamanın aslı qrafiki koordinat başlanğıcından keçən düz xəttdir. Burada bucağın tangensi bizə nəyi verər? N bərabərdir A böl T, o da bizə gücü verər. Onu da sağ tərəfdə göstərmişik. Gücün zamanın aslı qrafikində, N-in T-dən, yəni gücün zamanın aslı qrafikində, qrafiklə zaman oxu arasında qalan ştrixlənmiş sahə ədədi qiymətçi mexanizmin gördüyü işə bərabərdir. Birinci şəkildə gördüyünüz düzbucaqlıdır, onun sahəsini tapmaq üçün N-in uzunluğuna vururuq. İkincidə isə düzbucaqlı üçbucaqdır. Katetlərin hasilinin, katetlərin və ya tərəflərin hasilinin yarısına bərabər olur. Burada da qiymət verək özümüzdən olsun neçə? 27 watt olsun. Gücümüz zamanda olsun, deyək ki 2. 2 saniyədə görülən işi tapın. Onda nə edirik? 27-ni vurarıq 2-yə. Bu da edir 54 joul. Eyni qiymətləri ikinci qrafikdə yazsaq, deyək ki gücün ən böyük qiyməti 27 olub, 2 saniyə ərzində, 2 saniyənin sonunda güc 27 olub. Onda A bərabərdir 27 vur 2 bölünsün 2. O da neçə edər? 27 joul edər. Deməli, sabit sürətli hərəkət edən nəqliyyat vasitələrinin mühərriklərinin dartı qüvvəsi modulca müqavimət qüvvəsinə bərabərdir. Onda yaza bilərik N bərabər A böl T, A-nın əvəzinə nə yazırıq? F vurulsun S. Düzxətli bərabər sürətli hərəkətdə S bölünsün T nəyə bərabərdir? Sürətə. Onda N nəyə bərabər oldu? Düsturu necə olacaq? F dartı vurulsun V. F-in əvəzinə düzxətli bərabər sürətli hərəkətdə, məsələn, F dartı bərabərdir F sürtünmə. Onun əvəzinə nə yazmaq olar? Mü MJ də yazmaq olar. Onda gücün düsturu necə olar? Mü MJ vurulsun V. Baxın, bu düsturdan məsələ həllində çox istifadə olunur. Əgər dartı qüvvəsi sabitdirsə, onda V bərabərdir N bölünsün F-dir. F sabitdirsə, V N-dən necə asılı olur? Düz asılı olur. Sonra F nəyə bərabərdir? N bölünsün V-yə. Güc sabitdirsə, onda F V-dən necə asılı olar? Tərs asılı olar. Yəni, F-in böyük olması üçün V ən kiçik olmalıdır. Yəni, F-in ən böyük olması üçün V ən kiçik olmalıdır. Buna da diqqət etmək lazımdır. Məsələn, maşın deyək ki, dağa yoxuşa dırmaşanda, dırmananda, deməli, onun sürəti kiçik olmalıdır ki, dartı qüvvəsi böyük olsun. Yarış maşınlarında isə əksinə, onların dartı qüvvəsi kiçik olur, sürəti isə böyük olur. Qeyd edək ki, burada reaktiv təyyarələr, yarış maşınları çox böyük sürətlə hərəkət etdiyindən, müqavimət qüvvəsi sürətin kvadratı ilə mütənasib olur. Yəni, burada F müqavimət bərabərdir beta V kvadratı. Burada beta mütənasiblik əmsalıdır. N bərabərdir F vurulsun V olduğuna görə beta V kvadratı vurulsun V. Olacaq nə? Beta V-nin kubu. Deməli, böyük sürətlərdə güc sürətin kubundan asılıdır. Gəldik. Artıq bölmənin sonuna faydalı iş əmsalları. Mexanizmin gördüyü faydalı iş və tam iş bir-birindən fərqlənir. Nədir faydalı iş? Faydalı iş bizim görmək istədiyimiz işdir, amma onu görmək üçün biz daha çox iş görməliyik. Yəni burada və ya biz deyirik ki, sadə mexanizmlər vasitəsilə görmək istədiyimiz iş faydalı işdir. Məsələn, biz 10 yol iş görməliydik, tutaq ki, amma o işi görmək üçün daha çox iş görməliyik. Yəni, biraz bəlkə bu isə qarışıq gələ bilər. İndi onu da yavaş-yavaş izah etməyə çalışacağım. Yəni, sadə mexanizmlər vasitəsilə görmək istədiyimiz iş faydalı işdir. Məsələn, mən cismi yerdən müəyyən H hündürlüyünə qaldırmaq istəyirəm. Cismi yerdən H hündürlüyünə qaldırmaq istəyirəm.
Bu zaman mən müəyyən mexanizmlərdən istifadə edə bilərəm, hansı ki qüvvəni dəyişən qurğulardır, onlara da biz sadə mexanizmlər dedik. Aşağıdakı düsturlarda göstərəcəm, məsələn, mayın müstəvindən qaldırsaq, fayda şəmsal necə tapılar, tərpənməz blokla, tərpənən blokla qaldırsaq necə tapılar. Burada faydalanış nədir? Ağırlıq qüvvəsinə qarşı görmək istədiyimiz işdir. Amma sürtünmə qüvvələrinin də təsirini nəzərə alsaq, tam iş həmişə faydalı işdən böyük olacaq. Deməli, faydalı işin tam işə olan nisbətinə faydalı iş əmsalı deyilir. Faydalı iş əmsalı E tərfindən işarə olunur, onun vahidi yoxdur. Təkrar edirəm, faydalı iş əmsalının vahidi yoxdur. Bəzən şagirdlər qarışdırırlar. Faydalı işin, tam işin vahidi coldur. Əmsalın vahidi burada yoxdur. Çünki faizlə ifadə olunur, colla col gedir. Tərpənməz blokun faydalı iş əmsalı MJ bölünsün. F düsturu ilə tapılır. Burada MJ deməli yükün çəkisidir. F isə ipin sərbəst ucuna tətbiq olunan qüvvədir. Tərpənən blokda isə deməli nə yazılır? MJ bölünsün 2F. Vurulsun 100 şəklini tapırıq. Burada da M cismin kütləsi F ipin sərbəst ucuna tətbiq edilən qüvvədir. Bunların çıxarışlarını göstərmədim. Mayın müstəvinin fayda şəmsalını necə tapırıq? Burada deyək ki, L mayın müstəvinin uzunluğudur, H hündürlükdür. Cismi L mayın müstəvi boyunca hərəkət etdiririk. Bu zaman F qüvvəsinin gördüyü iş tam iş olacaq. Çünki burada sürtünmə qüvvələrinə də qarşı iş görülür. F sürtünmə. Həmçinin ağırlıq qüvvəsinin paralel toplananı da nəzərə almalıyıq. Deyək ki, cismi F qüvvəsinin təsiri altında sabit sürətlə qaldırmaya çalışırıq yuxarı. F konstant. Deməli, burada faydalı iş olacaq. F ağırlıq vurulsun H, yəni MJH. Tam iş isə olacaq F vurulsun L. Deməli, hazır bir düstur da var. Şagirdlər faydalı iş əmsalının tapılması üçün 1 bölünsün. 1 üstəgəl mü kotangens alfadır. O da hardan çıxır? Deməli, H böl L. Bilirsiniz ki, qarşıdakı katetin hipotenuza nisbəti sinus alfadır. Elə onu da mən birbaşa yazaram. MJ H bölün əvəzinə yazıram sinus alfa. F-in əvəzinə yazıram. F bərabərdir. Deməli, MJ sinus alfa. Çünki paralel toplanan üstə gəlsin. Mü MJ kosinus alfa. Deməli, buradan MJ-ləri çıxara bilərik mötərizə xaricinə. Sinus alfa üstə gəlsin. Mü kosinus alfa. Deməli, aşağıda yazıram. MJ sinus alfa üstə gəlsin. Mü kosinus alfa. MJ-ləri ixtisar edərik. Sürət və məxrəci sinus alfaya bölərik. Alınar 1 bölünsün. 1 üstə gəl. Mü kotangens alfa. Hazır bir düsturu tapmış olarsanız. Sonra gücü N olan qaldırıcı kranın, yəni liftin fayda iş əmsalı necə tapılar? Əgər cisim bərabər sürətlə qaldırılırsa, MJH bölü NT. Buradan da H bölü T'nin əvəzinə V yazarıq. Alınar MJ V bölünsün N. Vurulsun 100%. Beləliklə videonun sonuna çatdıq. Ümid edirəm ki, belə videolar sizin üçün faydalı olar. Şərh yazmağı, paylaşmağı, abunə olmağı unutmayın. Sağ olun. Növbəti videoda görüşərik.